Gecə saatlarında Moskva polisi Basmanlı rayonunun Seminovskaya küçəsində Audi A8 markalı avtomobili saxlayıblar. Oxu az xəbər verir ki, saxlanılma zamanı avtomobildə olan 4 nəfər özlərini şübhəli aparıblar. Aparılan axtarış zamanı maşının salonundan 3 silah aşkarlanıb və avtomobildə olan şəxslər saxlanılıb. Məlum olub ki, saxlanılanlar Azərbaycan vətəndaşlarıdır. Silahlar və hərbi sursatlar ekspertizaya göndərilib. Saxlanılma zamanı azərbaycanlılardan biri avtomobilin sənədlərini təqdim edib və müəyyənləşib ki, bu maşın ona deyil, Dağıstan Respublikasının vətəndaşına məxsus. Hazırda faktla bağlı istintaq başlayıb. Polislər saxlanılan şəxslərin silahları hardan və hansı məqsədə əldə etdiyini müəyyənləşdirməyə çalışırlar.